Biz Hadrut'tan vazgeçmeyeceğiz. Mübarizəmiz davam edir. Kanal 13'ün Ermənistan kütləvi informasiya vasitələrinə istinadən verdiği xəbərə görə, Qarabağ separatçılarının başçısı Arayik Hartunyan bunu bir qrup Hadrut sakini ilə görüşündə bildirib. Qondarma Dağlıq Qarabağ hakimiyyətinin Azərbaycanın nəzarətinə keçən ərazilərdən imtina etmədiklərini və Qarabağ ərazilərini bərpa etmək niyyətində olduqlarını qeyd edən Artunyan bu məsələnin həllinin hər bir yolu olmadığını vurgulayıb. Mübarizəmiz davam edir, lakin sülh yolu ilə, danışıqlar yolu ilə biz çalışacağıq, heç olmasa Dağlıq Qarabağ Muxtar Vilayətinin ərazisini qaytaraq deyə separatçıların lideri bildirib. Eyni zamanda o görüş zamanı Hadrut sakinlərini əmin edib ki, müharibənin yenidən başlaması təhlükəsi yoxdur. Rusiya sülh məramlı kontingentinin mövcudluğunu nəzərə alaraq, heç kim uzun müddətli sülh perspektivinə şübhə etmir, deyə Artunyan bildirib.